Gəncə hadisələri zamanı həbs edilən Aydın Qurbanov dünən axşam saatlarında həbsxanada vəfat edib. Həyat yoldaşı Məhbubə Qurbanova sonuncu görüşlərində onun səhhətinin ağır olduğunu və qan qusduğunu deyib. Onun azadlığa buraxılmasını xahişini edib. Hüquq müdafiəçilərinin də dəfələrlə səsləndirdiyi bu tələb cavabsız qalıb. Məhkəməni gözlə, dedim bak ki, məhkəmə Allah bəlanı versin, məhkəmə hələ sən indən sonra deyirsən ki, bir ay hələ məhkəmə tezləşdirirəm. Deyirəm, bu insanın qan axı, qan axma, qan qusur. Mən özüm görüb gəlmişəm bunu. İnanın ki, xəstəxanadan çıxdım, qan qusurdu, qan qusurdu. Mən oradan başı yalvarı getmişəm, ora ki, verin bu adamı, qan qusur bu adam artıq, bu adam artıq tutarır, ömrü qalmayır. Vermədilər qızım mənə, vermədilər. Morgun qabağındayım, bak gəlmişəm meydimi götürməyə.